Bismillahirrahmanirrahim. İnnel hamdalillah. Nahmeduhu ve nestaînuhu ve nestağfiruh. Ve na'ûzu billahi min şurûri enfusina ve min seyyiâti amâlinâ. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hâdiye leh. Ve eşhedü en la ilâhe illallah vahdehu la şerîke leh ve eşhedü enne Muhammeden abduhu ve resûlüh. Sallallahu aleyhi ve ala âlihi ve ashabihi ve men tebi'ahum bi ihsanin ilâ yevmiddin. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Allahumme la sehla illa ma cealtahu sehla ve ente tec'alul hazna iza şi'te sehda. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Alemler Rabbi olan Allah'a hamd olsun. Bizleri yeniden bile güzel bir mecliste toplanmaya müvaffak eleyip Allah'ın zikrolunduğu meclis, mübarek bir meclis. Necə ki bilirsiniz, hər məclis nə üçün toplanıbsa, ona görə dəyər qazanır. Bizim bu məclisimizdə Allahı zikr etmək, həmçinin qardaşımızın övladının əqiq məclisi, həmçinin iftar məclisi bir yerə cəm olunub. Yəni, həqiqətən bu məclis mübarək məclisdir. Uca Allahdan dilərim ki, bizlərə müvəffəq eləsin. Həmçinin zaman baxımından da Zilhiccənin 10 günün içərisində, ilk 10 günün içərisində olduğuna görə zaman baxımından da fəzilətli bir zamandadır. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Zilhiccənin ilk 10 günündə olan salih əməllər ilin digər günlərində olan əməllərdən daha fəzilətlidir. Sahabələrdən biri soruşur ki, ey Allahın Rəsulu, hətta Allah yolunda edilən cihaddan da mı? Peyğəmbər sallallahu əleyhi və səlləm qayıdıb deyir ki, bəli, Allah yolunda olan cihaddan da. Bir dənə ondan savayı ki, o şəxsdən savayı ki, o həm canı ilə, həm malı ilə Allah yolunda cihada çıxıb və bunlardan heç biri qayıtmayıb. Yəni, nə malı geri qayıdıb, nə də canı. Yəni, şəhid olub, artıq şəhidlik zirvəsinə yüksəlib. Hətta malı ilə bir yerdə, mal da cihadda Allah yolunda yəni, sərf olunub. Yəni, bundan başqa bütün əməllərdən, yəni, bu 10 gündə edilən əməllər fəzilətlidir. Yəni, əməllər də fərqlidir, istər bu oruc olsun, İstər sədəqə olsun, istər bu cür elm məclisləri olsun və s. Hamısı yəni, digər ilin bütün vaxtlarında olan əməllərdən daha fəzilətlidir. Əgər bugün biz burada toplaşmışıq, elm məclisi, zikir məclisi qurmuşuqsa, bu digər günlərdə olan, ilin digər günlərində olan elm məclislərinə, zikir məclislərinə daha fəzilətlidir. Savabı daha çoxdur. Uca Allahdan dilərəm ki, bizləri xeyirlərə müvəffəq eləsin. Həqiqətən bu 10 gün... Yəni, çox əzəmətlidir. Peyğəmbər sallallahu əleyhi və səlləm həmən bu 10 günün içərisində fəzilətli əməlləri yəni, çoxaltmağa tövsiyə elərdi. Həmçinin özü də bu ayın ilk 9 gününü oruç tutardı. Yəni, Zilhiccənin bəzi hədislərdə gəlir ki, ilk 9 gününü oruçla keçirərdi. Onu, oruç da bilirsiniz ki, yəni, fəzilətli əməllərdəndir. Ən fəzilətli əməllərdəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm də buna yəni, davamiyyətli olardı. Həmçinin bu Zilhiccənin ilk 10 gününə daxildir Arafa. Yəni Arafadan daha öncə yəni həcc mövsümü. Yəni 3 mövsüm burada birləşib. Həm həcc mövsümüdür. Həcc mövsümündə Arafa günü var. Arafa gününün xüsusi bir fəziləti var. İnşallah onun haqqında da danışacağıq. Və həmçinin Qurban bayramı. 3 fəzilət elə bil ki, bu 10 günün içərisinə daxildir. Ona görə bu 10 günün fəziləti həqiqətən üstündür. Hətta bəzi alimlər yəni, deyiblər ki, Ramazanın axır 10 günündən yəni, Zilhiccənin ilk 10 günü daha fəzilətdir. Bəzilər deyiblər ki, Ramazanın son 10 günün gecələri fəzilətlidir, Zilhiccənin isə gündüzləri daha fəzilətlidir. Yəni, bu qədər yəni, təsəvvür edin ki, Ramazanla belə, Ramazan ayı ilə belə müqayisə olunacaq dərəcədə yəni, böyük fəzilətli günlərdir bu günlər. Yəni, hələ ki, biz o günlərin içərisindəyik. Yəni. Uca Allahdan dilərəm bizləri bu günlərdə sevib razı qaldığı əməllərə müvəffəq eləsin. Amin. Bu günlərdə ümumi dualar var, ümumi zikirlər var. Hansı ki, o təkbirlərdir. Allahu Akbar, Allahu Akbar, La ilahə illallah və Allahu Akbar, Allahu Akbar və lillahilhamd. Bu zikir, bu dua, bu təkbirlər bu 10 gün ərzində ümumi olaraq hər bir vaxtda edilə bilər. 10 gün ərzində hər bir zaman, istər namazlardan sonra olsun, istər namazlardan əvvəl olsun. Amma axır 4 gündə, yəni
Qurban Bayramı günü və sonrakı 3 gün, yəni 3 gün ərzində Əyyamı Təşriq deyirlər buna, bu günlərə, hansı ki o günlərdə həcilər Minada qalırlar və bu günlərdə Allahı zikr etmək, yeyib içmək günləri adlanır. Bu günlərdə hər namazdan sonra bu zikri etmək sünnətdir. Hər namazdan sonra xüsusi halıdır. Və yenə də ümumi olaraq, yenə də başqa vaxtlarda da bu təkbirləri gətirmək, yəni sünnədəndir. Bu 10 günün içərisinə daxildir Arafa orucu. Arafa orucu. Bu Arafa orucunun da həqiqətən fəziləti böyükdür. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allahdan ümid edirəm ki, Aşura orucu özündən öncəki bir ilin günahlarını bağışlasın. Arafa günü isə deyir ki, Allah ümid edirəm ki, Allah Arafa günü oruç tutanların bir il keçmiş, bir il isə gələcək günahlarını bağışlasın. Bu da yəni 2 il edir. 2 il günahlarının bağışlanması səbəbdir Arafa orucu. Bir gün oruc 2 ilin günahlarının bağışlanmasına səbəbdir. Şübhəsiz ki, burada qeyd etmək lazımdır ki, buradakı günahlar kiçik günahlardır. Yəni, böyük günahlara mütləq xüsusi tövbə etmək lazımdır. Böyük günahlar mütləq bağışlanması üçün tövbə etmək lazımdır. Kiçik günahları isə fəzilətli əməllər, salih əməllər onların bağışlanmasına yəni səbəbdir. Onlardan da ən əzəmətlərindən biri elə Arafa orucudur. Arafa orucunun yəni özünün böyük fəzilətləri var. Onlardan biri, məsələn, dedi ki, bir il əvvəlki, bir ildə sonrakı günahların bağışlanmasına səbəbdir. Ondan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Uca Allah Arafa günü, yəni cəhənnəmdən qulları ən çox azad etdiyi gün Arafa günüdür. Təsəvvür eləyin, Arafa günü Uca Allah qullarını cəhənnəmdən azad edir. Ən çox azad etdiyi gün Arafa günü. Uca Allahdan dilərəm ki, bizlərin də boynumuzu cəhənnəmin odundan qurtardıqlarından etsin. Bizləri də müvəffəq eləsin ki, hansı ki biz də bu gün Allah Subhanahu va Taala müvəffəq eləyib Arafa orucunu tutmuşuq və Allah da qardaşdan razı olsun. Allah onun malına mülkünə bərəkət versin. Hətta bu cür iftar məclisi təşkil eləyib, bizi bura cəm eləyib. Yəni inşallah ki bu qədər cəmaatın əcrindən həmin qardaşa da yəni var. Yəni həqiqətən bu cür mövsümləri yaxalamaq biraz hikmət tələb eləyən məsələdir. Yəni iftar vermək özü fəzilətli bir işdir. İftar məclisi qurmaq yəni fəzilətli əməldir. Yəni oruç tutmuş insanların kim hədisdə də gəlir, kim oruç tutana iftar verərsə onun savabından qədər o da qazanar, amma birincinin savabından heç nə azalmaz. Yəni təsəvvür edin ki, həm də bu fəzilətli bir vaxta düşür. Yəni Arafa orucu. Yəni hansı ki keçmiş və gələcək bir günahların bağışlanma səbəbidir və Uca Allahdan diləyirəm ki, qardaşımızı da bu əmələ görə yəni onu ən xeyirli bir şəkildə mükafatlandırsın. Bizləri də Arafa gününün, Arafa orucunun yəni savabından məhrum etməsin. Bizi də cəhənnəmin odundan qurtaranlardan etsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Arafa günü hədislərdə gəlir ki, həcdə olarkən oruç tutmamışdı. Yəni Arafa günü həcdə olanlar oruç tutmur. Amma qıraqdakılar isə, başqa bölgələrdə olanlar isə Arafa günü oruç tuturlar. Arafada olanlar isə, həcilər isə dua eləyirlər. Dua eləyirlər. Günortadan sonra ta gün batana kimi dua eləyirlər. Hədislərdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm uzun-uzun durardı, dua eləyərdi. Hətta bəzi hədislərdə gəlir ki, yəni belindəki məsələn nəsə atmışsa əbas düşərdi. Hətta onu qaldırmazdı, əllərini aşağı salmazdı. Uzun-uzun dualar edərdi. Yəni həcdə olanlar dua eləyirlər. Dua eləyirlər bu günün dualarından yəni istifadə eləyirlər. Yəni çünki bu günlərdə edilən dualar müstəcəbdir. Bu gün Arafa günündə olunan dualar müstəcəb dualardandır. Həcdə olanların üçün bu yəni xüsusi bir halı var, amma bizlər də buna daxilik. Yəni bizlər də yəni həcdə olmayan insanlar da bu Arafa gününün dualarından yəni istifadə etmək necə deyim, Allah Subhanahu va Taala bizə də onu bəxş eləyib. Yəni bu günü tək həcdə olanlar deyil, hətta həcdə olmayan müsəlmanlar da bu günün fəzilətindən yəni yararlanırlar. Həmçinin Arafa günü Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, mən və məndən öncəki peyğəmbərlərin Arafa günü ən çox etdikləri dua nə idi? Lə iləhə illallah vəhdəhu lə şərikə ləh, ləhul mülk və ləhul həmd və hu alə kulli şeyin qadir. Yəni bu zikri
Peyğəmbər sallallahu əleyhi və səlləm də eləyib və Peyğəmbər sallallahu əleyhi və səlləmdən öncəki peyğəmbərlər də eləyib. Ən çox edilən, yəni duadır, zikirdir. Yəni şübhəsiz ki, başqa zikirlər də var. Yəni Quran və sünnədə keçən bütün zikirləri, duaları yəni bu gündə də etmək olar. Bu da xüsusi, yəni zikirdir, xüsusi duadır. Və qeyd etmək istəyirəm ki, artıq yəni biz bir çox fəzilətli günlərin, fəzilətli mövsümün yəni qarşısındayıq. Bunlardan da biri Qurban bayramıdır. Daha sonra qurbanı kəsməkdir. İnşallah ki, Qurban bayramı namazı haqqında da biraz inşallah xatırlatmaq istəyirəm. Yəni Qurban bayramı namazı Yomun Nəhr deyilir. Yomun Nəhr Arafadan həcilər gəlir Müzdəlifəyə, 9-u Arafadan gəlir Müzdəlifəyə gecəliklər, yəni bu gecə. Bu gecə həcilər Müzdəlifədə gəlirlər gecəliklər, Arafadan gəlirlər Müzdəlifəyə və səhər isə səhər Müzdəlifədən yönəlirlər Minaya. Minaya və gedirlər orada daş atırlar, daha sonra qurbanlarını kəsirlər və yəni daha doğrusu bayram qurbanlarını kəsirlər və bayram namazı da bunun içində gedir. Yəni bayram namazları da yəni bu səhər qılınacaq, yəni həcc mövsümündə. Yəni bayram namazının da yəni böyük fəziliyyət var İslamda, böyük bir yeri var. Və qurbanı da kəsmək bayram namazından sonra olmalıdır. Bəzi qardaşlar sual verirlər ki, yəni bizdə indi məsələn qurban bayramı namazı bir gün sonraya salınıb. Necə eləyək? Və məsələn Məkkədə artıq bayramdır. Biz də qurbanlarımızı kəsəkmi? Xeyr. Hər kəs çalışmalıdır ki, qurbanını bayram namazından sonra kəssin. Bayram namazından sonra kəsin. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrdən biri qurbanını qurban bayramı namazından öncə kəsdikdə ona deyir ki, sənin kəsdiyin ancaq ətdir. Yəni qurban kimi sayılmır və qurban namazını qurbanlığı qurban bayramı namazından sonra kəsməsini ona tövsiyə eləyir. Ona görə yəni kim qurban kəsəcəksə mütləq buna riayət etməlidir. Bayram namazını gözləməlidir. Bayram namazını qıldıqdan sonra qurbanını kəsməlidir. Yəni elə insan ola bilər ki, səfərdə olsun. Elə insan ola bilər ki, məsələn, elə bir yerdə olsun ki, orada bayram namazı qılınmır. O da nəyi gözləyir? Bayram namazının vaxtını təqribi olaraq hesablayır ki, məsələn, bayram namazını neçəyə təyin eləyiblər? O vaxt keçəndən sonra qurbanını kəsir. Və qurban bayramı namazı haqqında bir şey də deyim ki, yəni Ramazan bayramı namazında bayramı namazını bir az gecikdirmək sünnədir, müstəhəbdir. Ki, hətta məsələn, kimsə fitrəsini verib qutarmayıbsa, fitrəsini çıxarmayıbsa, onun üçün bir fürsət olsun, həmən fitrəni çıxarsın. Amma qurban bayramı namazı əksinə, tez qılınır. Bir az tezləşdirilir ki, yəni gün çıxandan sonra, bir nizə qalxandan sonra bayram namazı tez qılınır ki, hətta kim qurban kəsmək istəyirsə, tez gedib qurbanlarını kəssinlər, bunu paylaşması və s. öz bu həmçinin təbrikləşmək və s. bu işləri hamısına vaxt çatdıra bilsinlər. Yəni həm təsəvvür edin ki, insan qurban kəsməlidir, həm bunu paylaşmaq var, həm bayramlaşmaq və s. ona görə tez qılınır. Yəni müstəhəbdir. Sünnədə bu cür gəlib ki, qurban bayramı namazını tez qılınır, Ramazan bayramı namazı isə bir az gecikdirilir. O ki qaldı qurbana, yəni qurbanın da ayədə keçir ki, bəhimətul ənam. Yəni bunlar da dörd qisim heyvandır. Birinci dəvədir, sonra inəkdir, sonra da qoyun və keçidir. Qoyun və keçi. Bu dörd qisim heyvandan ancaq qurban kəsilə bilər. Şəriətdə gəlib, yəni bu dörd qisim heyvandan qurban kəsmək. Bunların da hərəsinin öz yaşı var. Hərəsinin öz yaşı var, o yaşda mütləq olmalıdır. Və onlardan birincisi dəvə mütləq 5 yaşını doldurmalıdır. 5 yaşından kiçik, əgər olarsa dəvə, onu qurban kəsmək olmaz. Mütləq 5 yaşını doldurmuş olmalıdır. Yəni 5 yaş və üzəri, belə deyək. 5 yaşını mütləq tamamlamış olmalıdır və üzəri olmalıdır. İnəyə gəldikdə isə mütləq 2 yaşını tamamlamış olmalıdır. 2 yaş və üzəri. Keçiyə gəldikdə keçi mütləq 1 yaşını tamamlamış olmalıdır. 1 yaş və üzəri. Qoyun isə bunlardan istisnadır 6 aylıq və üzəri. 6 aylıq da kəsmək olar qoyunu. 6 aylıq və onun üzəri. Amma 6 aylıqdan aşağı olduqda onu qurbanlığa kəsmək doğru deyil. Ət kimi kəsmək icazəlidir. Ət kimi kəsmək icazəlidir, amma
qurbanlıq kimi kəsmək icazəli deyil. Bu yaş həddləri mütləq riayət olunmalıdır. Mütləq riayət olunmalıdır. Dəvədə 5 yaş, inəkdə 2 yaş, keçidə 1 yaş, qoyunda isə ən azı 6 ay olmalıdır. Daha sonra qurbanlığın sifətlərinə gəldikdə, qurbanlıq çalışılmalıdır, ən gözəl şəkildə olsun, yəni kök heyvan olsun, gözəli olsun, yaxşısı olsun, eyiblərdən uzaq olmalıdır. Məsələn, gözü kör olmalı deyil və yaxud da, məsələn, topal olmalı deyil, ayağı qırıq və s. axsaq və ya xəstəliyi üzdə bilinəcək şəkildə və qızdırmalı və s. heyvanlar olur, köpmüş heyvanlar olur və s. Bu cür xəstəlikli heyvanlardan qurban kəsmək olmaz, sağlam olmalıdır. Və suallar verilir ki, qurbanı yəni, alarkən onun qiymətini, yəni, çıxarmağın növlərindən. Bəziləri deyir ki, məsələn, olarmı ki, mən qurban heyvanını gətirim, kəsim, daha sonra onu çəkim neçə kilodursa onun qiymətini satana verim. Yəni, bu üsulla heyvanları satırlar, bilirsiniz. Amma qurbanlıqda bu cür eləmək doğru deyil. Bu artıq sənin ət almış kimi olursan. Qurbanlıqda əsas odur ki, sən qurbanı alasan, həmən heyvanı alasan və onu kəsib qanını axıdasan. Yəni, bu sənin mülkün olmalıdır. Mülkün olmamışdan qabaq sən onu kəsə bilməzsən. Artıq kəsmisənsə də, sən sanki çəki ilə ət almış kimi olursan. Ona görə, heyvan sağ ikən, hələ kəsməmişdən, onu alarkən çəkisini təyin etmək üçün, məsələn, belə bir deyim var ki, diri çəkisi, heyvanı diri çəkisi. O cür çəkib sənə təxmini onun çəkisini çıxararsa, məsəl üçün, 40 kilo tutaq ki, diri çəkisidir, deməli, bunun 20 kilo əti var. 10 manatdan, məsələn, hesablayır ki, 200 manat bu heyvanın qiyməti var, sən də 200 manatı verib alırsan. Bu cür hesaplama yəni, problem deyil, bu cür ala bilərsən. Amma kəsəndən sonra çəkib onun ətinə görə dəyərini vermək bu düzgün deyil. Mütləq sənin öz malın olmalıdır. Almalısan, ondan sonra kəsməlisən. Buna mütləq də riayət edilməlidir. Yəni, bəzi qardaşlar bunu yəni, soruşurlar və bu xətaya düşən də olur. Bu xətaya düşənlər olur ki, adi heyvan kimi alır. Sonra neçə kilo əti gəlirsə, onun pulunu verir. Xeyr, qabaqcadan sonra almalısan, artıq öz heyvan olmalıdır, ondan sonra kəsməlisən. Ondan sonra da, məsələn, onun təyin etdiyi qiymətdən biraz aşağı gələr, yuxarı gələr, orada da artıq sən ona fikir vermirsən. Və həmçinin qurbanın ətindən satmaq olmaz. Qurbanın ətindən satmaq olmaz. Və ya dərisini, və ya qurbana aid hər hansı kəsiləndən sonra ondan istər ətindən olsun, istər dərisindən olsun və ya məsələn buynuzu və s. heç bir şeyini satmaq olmaz. Yəni, ətini ən gözəli odur ki, üç yerə bölmək. Bir hissəsini özün üçün və öz ev əhlin üçün, bir hissəsini qonşular, qohumlar, yaxınlar üçün, bir hissəsini isə fəqirlər üçün ayırmaq lazımdır, kasıblar üçün. Ən gözəl üsulu budur ki, üç bərabər hissəyə ayırıb o cür paylamaq. Amma yəni, bu məsələdə də bir az genişlik var. Yəni, daha çox hissəsini də paylaya bilərsən, özvə az bir hissə də saxlaya bilərsən, problem deyil. Amma yəni, ən gözəl üsulu üç bərabər hissəyə bölüb bir hissəsini kasıblara, fəqirlərə, bir hissəsini qohuma, qonşuya, tanışa, yəni qonşulara və s. bir hissəsini isə özün üçün saxlamaqdır. Ən gözəl üsulu budur. Və qurban kəsərkən nə deyilir? Adi heyvanları kəsərkən Bismillah, Allahu Akbar deyib kəsirsən. Burada artıq başqa heç nə deməyə ehtiyac yoxdur. Amma qurban kəsərkən isə Bismillah, Allahu Akbar deyirsən. Sonra isə Allahumma hədə minkə və lək Allahumma hədə anni və an əhli beyti və an əhli. Yəni, deyirsən ki, Bismillah, Allahu Akbar, yəni Allahın adı ilə Allah ən böyükdür və sonra isə yəni, Allahım bu səndəndir və sənədir və bu məndən və mənim əhlimdəndir. Yəni, onların adından yəni, sən kəsirsən. Və ya başqa adamın adına kəsirsənsə, kimsə sənə xahiş edibsə, məsəl üçün, özün vaxtı yoxdur, sənə pul veribsə, orada deyirsən ki, bu, yəni, məsələn, filan kəsin adından. Orada onu qeyd eləyirsən ki, filan kəsin adından, məsəl üçün, kəsirəm bu qurbanı. Belə, yəni, daha sonra burada xatırlanası şeylərdən qurbanın qəssabın kəsməyi problem deyil. Bismillah, Allah əkbər desin. Necə pul? Ücrətini verə bilərsən. Amma
Amma qurbanın özündən verə bilməzsən. Qurbanın ətindən məsələn deyəsən ki, 1 kilo qurbanın ətindən verim, əvəzi olsun. Yox. Onu əlavə olaraq ödəməlisən. Onu əlavə olaraq pulunu ödəməlisən. Qurbanın ətini isə kamil bir şəkildə. Daha sonra hədiyyə olaraq qəssaba verə bilərsən. Problem deyil. Dərisini və ya məsələn ətini və s. Amma onun əməyinin əvəzi olaraq yox. Onun əməyinin əvəzi olaraq bunu verməli deyilsən. Yəni pay olaraq verə bilərsən qəssaba. Amma yəni onun əməyinin qarşılığı olaraq vermək doğru deyil. Çünki yəni qurbandan dedi ki, nə satılmaz, nə də ki hər hansı bir əməyin qarşılığında verilməz. Pay olaraq verilir. Dediyiniz niyyəti səsli eləmək lazımdır, yoxsa xəttə? Yəni, səsli eləmək ən gözəlidir. Yəni, özün eşidəcək bir şəkildə səslə. Hə, özün eşidəcək bir səslə bunu deyirsən, kifayət eləyir. Bismillah, Allahu Akbar. Allahümmə hədə minkə və lək. Allahümmə hədə anni və an əhli. Və ya desəmə, an əhli beyti, yəni ev əhlimdən, mənim əhlimdən. Yəni bilirsiniz ki, Peyğəmbər sallallahu əleyhi və səlləm qurban kəsərkən həmişə iki qurban kəsərdi. Yəni birini bu cür deyərdi. Yəni özün adından və əhlinin beytinin və bir də ümmətinin adından kəsərdi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm həmişə ümmətini o qədər rəhmətli idi ki, ümmətinə qarşı ümmətinin adından həmişə qurban kəsirdi. Yəni elə insan var ki, onun qurban kəsməyə gücü çatmır. O vaxtda da məsələn kasıblar və s. var idi. Peyğəmbər sallallahu əleyhi və səlləm onların adından hər il qurban kəsərdi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinədə hicrət etdikcə 10 il qalır, 10 il qurban kəsir. Hədislərə gəlir ki, 10 ilin hər ilində də qurban kəsir. Və birini öz adından və ailəsinin adından, ikincisini isə ümmətinin adından kəsərdi. Sallallahu əleyhi və səlləm. Yəni bu biraz israfa. Niyə yəni istədənlər var. Axtarsa tapa bilər. Axtarsa tapa bilər. Baxsın ehtiyacı olana. Yəni deyənmərəm onu, bilmirəm. İtə verməyə biraz israfa mənə oxşuyur. İsrafa yəni gələ bilər. Ha, bilmirəm. Bilmirəm. Yəni vacibdir deyəndə, yəni müstəhəbdir. Hə, niyyəti edirsən. Bismillah, Allahu Akbar dedin, desən daha gözəl. Desən daha gözəldir, qardaş. Uca Allahdan diləyirəm ki, bizləri eşidib faydalanan etsin. Allah Subhanahu Taala kim ki qurban kəsəcək, onların qurbanlarını qəbul etsin. Həcdə olan qardaşlarımız var. Allah onlara məbrur həcc nəsib eləsin. Hansı ki o məbrur həccin yəni mükafatı ancaq cənnətdir. Peyğəmbər sallallahu əleyhi və səlləm necə buyurur? Əl-həccül məbrur leysə ləhu cəzəun illəl cənnə. Qəbul o məbrur, yəni qəbul olunan bir həcc. Qəbul olunan bir həccin yəni, mükafatı ancaq cənnətdir. Yəni görün necə böyük bir yəni fəziləti var. İndi qardaşlarımız həcdədir Allahdan onlar üçün dua eləyək ki, Allah onları da məbrur həcc etməyə yəni müvəffəq etsin. Həmçinin fəzilətlərindən Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kimdir həcc edər və pis söz danışmaz və qadınlarla bağlı yəni qadağalara girməz. Həcci tamamlayar. O deyir, həcdən anasından doğulduğu kimi qayıdar yəni. Günahsız, tərtəmiz. O qədər yəni böyük fəziləti var bunun. Yəni şübhəsiz ki, burada da onu nəzərə almaq lazımdır ki, mütləq böyük günahlara tövbə etmək lazımdır. Böyük günahlar tövbə etmək lazımdır. Bu fəzilətli mövsümlər, fəzilətli əməllər kiçik günahların bağışlanmasına səbəbdir. Uca Allahdan dilərim ki, bizləri eşidib faydalandığınız üçün Allah Subhanahu wa Taala bizləri sevib razı qaldığı əməllərə müvəffəq etsin. Subhanakallahumma bihamdika əşhadu an la ilaha illa ent əstəğfiruka və etubu ilayk.